Topuş bacı sosial şəbəkə vasitəsilə insanlara müraciət edərək yardım istəyib. Odlar Yurdu TV xəbər verir ki, ötən günlərdə xərçəng xəstəliyindən əməliyyat olunan əməkdar artist Dünzalə Əliyeva evinin ipoteka kreditinin ödənilməsi ilə bağlı insanlara müraciət edərək kömək istəyib. Evimin 20 illik ipotekası var, onun 2 ilini ödəmişəm, 18 ili qalıb. Bilirəm ki, xəstəliyimlə bağlı bir neçə illik işləyə bilməyəcəm. Ayağımdan 38 limfa çıxarılıb, bir limfada artıq metastaz vermiş xərçəng var idi. İnşallah sonrakı dönəmlərdə biləcəyik ki, bəlkə də olmadı, bəlkə də var, bilmirəm. Çünki hal-hazırda müayinələrim davam edir. Evimin ipotekasının bağlanması üçün insanlardan yardım istəyirəm. Bu ilin ipotekasını bağlaya bilim. Allah hər birinizdən razı olsun. Təşəkkür edirəm. Qeyd edək ki, aktrisa Tünzalə Əliyeva mədə kiçiltmə əməliyyatı keçirib ki, arıqlasın. Yemək yiyə bilmədiyi üçün bədən immuniteti sürətlə aşağı düşərək xəstəliyini sürətləndirib.